Müəllif Əli Mirzəyev səsləndirdi Ləman Abbaslı. 44 günlük vətən müharibəsindən sonra ermənilər böyük bir qorxu içərisində yaşamağa davam edir. Onlar çox yaxşı başa düşürlər ki, hərbiçilərin döyüşdə göstərdikləri iradəsizlik, əsgərlər arasındakı fərarilik, qaçmasınlar deyə komandirləri tərəfindən maşınlara qandallanan erməni əsgərlərini Azərbaycanla savaş üçün cəbhəyə gətirmək mümkün olmayacaq. Ermənilər 44 günlük vətən müharibəsində ən böyük dayaqları olan Rusiyanı meydanda görə bilmədi. Rusiyanın meydana daxil olmaması aciz düşmənin acınacaqlı taleyindən xəbər verirdi. Hal-hazırda ermənilər əzəli Azərbaycan torpağı olan Zəngəzuru itirmək qorxusu ilə qarşı-qarşıyadır. Böyük İpək yolunun candamarlarından biri olan Zəngəzur koridoru Çinin əl çəkə bilməyəcəyi hədəfləri arasındadır. Zəngəzur koridoru qan qardaşımız olan Türkiyənin də ən böyük hədəfidir. Türkiyəni birləşdirən körpü olan Zəngəzur koridoru nə olursa olsun işğaldan azad olunacaq. Düşməni quduzlaşdıran da məhz budur. Ermənistan işğaldan azad olunan Azərbaycan torpaqlarına atəş açaraq öz qiyamətini hazırlayır. Bu savaşın növbəti dayanacağı uzun illərdir həsrəti ilə alışıb yandığımız əzəli Azərbaycan torpağı İrəvan olacaq. Müəllif Əli Mirzəyev səsləndirdi Ləman Abbaslı.